Sağ olun müəllimlər. Bu təlim videosunda sizlərə sizin hazırladığınız testlərə necə redakt etməyiniz, necə redakt edəsinizsə o haqda məlumatlar verəcəm. Bunun üçün sənəddə gördüyünüz kimi forms.office.com saytına daxil olursunuz. Sizin işlədiyiniz bütün testlər bu bölmədə saxlanılır. Məsələn, riyazət 3 testin üzərinə 2 dəfə klik edirsiniz və gördüyünüz kimi burada siz istədiyiniz sualın cavabını, variantını, sual başlığını və ya suala bal verməyibsizsə də həmin o bal hissəsini dəyişiklik edib yenidən yadda saxlatdıra bilərsiniz.